Salam əziz izləyicilər, mən sizə Aynur xanımı təqdim eləmək istəyirəm. Aynur xanım bir zaman öncə sol gözündə həm mirvari suyu, həm də torluq şalın qopmasını müraciət eləmişdi. Və şükürlər olsun ki, bugünkü gün sol gözündə torluq şal yerindədir və bu gözdə görmə var. Və sağ gözdə yüksək dərəcəli miopi olduğu üçün Aynur xanıma sağ gözündə də mirvari su əməliyyatı təklif olundu ki, gözlər bərabərləşsin. Və şükürlər olsun bugünkü üçün Aynur xanım eynəksiz dünyanın hər bir rəngini, hər bir gözəlliyini görə bilir. İstəyərdim ki, Aynur xanım öz fikirlərini sizinlə bölüşsün. Mənim adım Aynurdur, mənim 45 yaşım var. Mənim sol gözümdə torlu qişanın qopmasına görə mən Ruslan doktora müraciət elədim. Və mən 30 ildir bu eynəyi istifadə edirdim. Çox belə narahat olurdum, çox utanırdım taxmağa da bu eynəyi. Çox şey olmurdu. Sonra mən həkimə müraciət elədim sağ gözümə görə də. Sağ gözümü də həkim sağaltdı, yaxşı oldu indi. Təşəkkür edirəm həkimə ki, məni bu vəziyyətə gətirdi, çıxartdı. Minnətdaram həkim sizə.